Bu büdcədə yaranmış profisit, ümumiyyətlə əlavə pulun mənbəyini xalqımıza izah eləmək istəyirəm. Bu, əvvəlcədən bilinirdi ki, əlavə pul yaranacaq büdcədə. Çünki 2024-cü ilin büdcəsi neftin bir bareli 60 dollardan hesablanıb. Amma ilin əvvəlindən Azərbaycan nefti ortalama 90 dollara yaxın qiymətə satılır. Konkret 87 dollara satılır. Təsəvvür edin, az qala 50% yüksək qiymətlə satılıb. Ona görə xeyli profisit artıq yaranıb büdcədə. Amma indi baxdı hökumət ki, dünyadakı trend də belədir ki, onsuz da qiymət yüksək olacaq və büdcədə neftin qiymətini qalan aylarda da 75 dollardan hesabladılar. Yəni 60-ı qaldırdılar o proqnozu 75-ə. Hərçənd ki, yəqin 75-dən də yuxarı olacaq bu gedişlə neftin qiyməti. Bunu nəyə görə izah edirəm? Hökumət hardasa bir yaxşı bir iş görməyib ki, pul qazansın. Birdən indi o hökumətin təbliğatı gedir ki, uğurlu iqtisadi siyasət aparıblar, Azərbaycan büdcəsində milyardlarla əlavə pul yaranıb. Xeyr, bu pulun əsas mənbəyi məhz neft qaz qiymətlərinin gözlənilənlərdən daha baha olması ilə bağlıdır və bir də daxili borclanmaya gediblər. Büdcə kəsirini xeyli artırıblar. Deməli, nəticədə 3 milyard əlavə büdcədə xərclənmə imkanı yaradıblar. Deməli, 2,9 milyard daha dəqiq desək, demək, büdcədə əlavə xərclənmə imkanı yaradıblar. Yeri gəlmişəm, bilirsiniz, bu vəsait tam olaraq Azərbaycanda uşaq pulu verməyə bəs eləyən vəsaitdir. Hələ biraz artıq da qalır. Deməli, bütün Azərbaycandakı uşaqların hamısına 100 manatdan aylıq uşaq pulu vermək olar bu pulla. Hələ bu puldan, deməli, indi o nəzərdə tutulan o 2,9 milyarddan haradasa bir 700-800 milyon da qalar. Yəni, uşaq pulunu verəndən sonra onda, məsələn, başqa xərclərə yönətmək olardı. Azərbaycan hökuməti son 7 ildə ünvanlı sosial müavinət alanları 2 dəfə azaldı. Görün, kimdən kəsirlər pulu? Ən ağır vəziyyətdə yaşayan insanlar. Ünvanlı sosial müavinəti kimə verirlər? Ailəsində heç bir qazancı olmayan insanlar. Onları müxtəlif bəhanələrlə məhrum edirlər, oradan da qazanırlar. Yüz minlərlə əlili müavinətdən məhrum edib, oradan da qənaət edirlər. Yaşlı insanları pensiyadan məhrum edib, oradan da qazanırlar. Amma burada 3 milyard artıq pul yaranıb. O 3 milyard xalqa xərclənməli idi. Amma baxdılar, gördülər ki, xalqın heç bir publik tələbi yoxdur ki, o puldan bizə də verin. Yeri gəlmişkən, bizim aprel, may aylarında elan elədiyimiz mitinglərdə tələblərimizin biri nə idi? Uşaq pulu verilməsi, maaşların, pensiya, müavinətlərin artırılması tələbi idi. Yadınızda varmı, əziz həmvətənlər, mən danışırdım ki, bir ay bundan qabaqdan büdcəyə yenidən baxılacaq. Artıq pul toplanır orada, milyardlar toplanır orada. Siz də səsinizi çıxardın ki, o milyardlar bölüşdürüləndə hökumət düşünsün ki, sizin də ona ehtiyacınız var. Sizi də nəzərə alsın. Uşaq pulunu nəzərə alsın, pensiyaların artırılmasını nəzərə alsın, başqa sosial tələbləri nəzərə alsın. Amma çox təəssüf ki, dözümlü xalqımız kütləvi şəkildə mövqeyini ortaya qoymadı. Və Azərbaycan hökuməti gördü ki, insanlar taleyi ilə barışıblar və özünün adəti üzrə yenidən sizin dediyiniz kimi korrupsiya tədbirləri başladı işə. O 3 milyardı elə pay püşk elədilər ki, xalqa heç nə düşməsin orada. Deməli, 2,1 milyardı birbaşa yönəldi Qarabağın azad olunmuş bölgələrin demək, bərpası fonduna. Və gəlib çatdı bir ildə bizim Qarabağdakı bərpa işlərinə ayrılan pul 10 milyard manata gəlib çatdı. Əziz həmvətənlər, bu çox böyük bir rəqəmdir. Çox böyük və hər il buna bənzər rəqəmlər gedir. Qarabağda 700 milyon manatdan artıq da hərbiyə ayrıldı. İndi elə bir mövqe seçiblər ki, ilk baxışda hər ikisinə etiraz eləmək çox çətindir. Vacib, müqəddəs, milli maraqlarla bağlı işdir. Qarabağı bərpa eləyirik, hərbini gücləndiririk. Siz kimsiz buna etiraz eləyirsiniz, insanları bu şəkildə şantaj eləyib susturacaqlarına ümid edirlər. Amma xeyr, biz elə sadəlövh deyilik, biz faktlarla ispatlayacağıq ki, bu səhv siyasətdir. Birincisi, Azərbaycan hökuməti ki, Qarabağın bütün bərpasını, hamısını Azərbaycanın büdcəsinin üzərinə qoyur, bu qabiliyyətsiz siyasətdir, bu səriştəsiz siyasətdir. Dünyada çox saylı beynəlxalq fondlar var belə işlərdən ötürü. Çox saylı. Azərbaycan hökuməti azacıq qərbə açılsaydı, qərbə açılmaqdan ötürü də qərbə heç nə vermək lazım deyildi, xalqla düşmənçiliyi aradan qaldırırdı, demokratiyaya doğru addım atırdı.
Və o zaman həmin o beynəlxalq fondlar qapılarını açacaqlar sənin üzünə və Qarabağın bərpasının əhəmiyyətli bir hissəsini həmin o xarici sərmayədarlar və beynəlxalq fondlar kömək edəcəkdilər. Axı bizim gözümüzün qabağında mən biraz əvvəl danışdım, Gürcüstan bax balaca ölkə 10 milyard avrodan artıq vəsait əldə edib həmin bu Avropanın müxtəlif fondlarından. Orada pullar çox böyükdür. Ukraynanın bərpasına 500 milyard ayırmağa hazırdılar. 500 milyard. Başqa Şərqi Avropa ölkələrinə 100 milyardlarla pullar ayırıblar. Onlar bu zərərin əhəmiyyətli hissəsini götürərdilər üzərlərinə. Baxın, Ermənistanda hətta o demək bizim yolumuz keçəcək Ermənistan ərazisindən, onun sərhəd buraxılış məntəqəsinin qurulmasının da pulunu Avropa Birliyi verir. Biraz əvvəl dedim, Qarabağdan köçən buradan ermənilərin də məskunlaşma pulunu Avropa Birliyi verir. Qərbdə sərmayə pul çoxdur və yeni demokratiya ölkələrini dəstəkləməyə hazırdılar. Sadəcə elə bir siyasət aparmaq lazım idi ki, həmin o qərb fondlarından qazansınlar, pul gətirsinlər Azərbaycana. Adicə zəlzələdən sonra Türkiyə nə qədər beynəlxalq fondlardan pul cəlb elədi? Nədir Azərbaycan Türkiyədən varlı ölkədir? Nəyə görə Türkiyəyə mane olmur həmin o beynəlxalq fondlardan milyardları gətirib Türkiyənin dövlət yükünü azaltmaq, xalqın çiynindən 10 milyardlarla yükü atmaq beynəlxalq təşkilatların üstünə. Amma Azərbaycan hökuməti özünün o yanlış qürur, hiccə siyasəti və xalqla qarşı durma siyasətinə görə bütün o qapıları bağlayıb bizim üzümüzə. Biz heç yerdən pul əldə eləyə bilmirik və son qəpiyinə qədər Qarabağdakı pulların, demək o bərpa işlərinin hamısı Azərbaycanın büdcəsinin hesabına görülür, həm də ki, kim bilir neçə dəfə bahasına görülür. Heç kimin ora monitoring eləmək imkanı yoxdur ki. Yeri gəlmişsən, o tez-tez bəyan edirlər ki, filan ölkənin şirkətləri də gəlib Qarabağın bərpasında iştirak eləyəcək. Onların hamısı bizim pullarımızdan gəlir. Heç kim öz pulu ilə gəlmir ora. Baxın, bu da bir başqa bir bəla. Və ona görə də bir işə ki, bir ildə 10 milyard pul sərf olunur. Birincisi, bunun miqyası məndə şəxsən şübhə yaradır. Mən şəffaflıq tələb edirəm. Mən əmin deyiləm. Artıq daha doğrusu nə qədər ortada araşdırmalar var ki, ora ayrılan pullar necə istifadə olunur? Hakim ailənin monopoliyası, ətrafdakı oliqarxların monopoliyası, layihənin üstünə qədər. Kim var hamısı faydalanır deməli bütün oradakı proseslərdən. Və keyfiyyətdə göz qabağında. Biz görürük orada yeni tikilmiş evlərin Laçında onların təqdimatını gördük biz. Biz orada yeni tikilmiş evləri də gördük. Kiminsə keçi fermasını da gördük. Onları müqayisə də elədik. Ona görə də yəni bu Qarabağın bərpasına yönəldilir deyə daha səsinizi çıxarmayın. Etiraz eləməyin söhbəti düzgün deyil. Qəbul eləməyəcək. İkinci məsələdə. Deməli, müdafiə ilə bağlı hər şeyin bir həddi var da. Müdafiə ilə bağlı hər şeyin bir həddi var. Deməli, Azərbaycan balaca bir ölkədir. 7 milyarddan artıq müdafiəyə xərc yönəldir. Ona görə də hesab edirəm ki, bu da bir əsaslı deyil. Xüsusən də bizim əminliyimiz yoxdur axı müdafiəyə ayrılan bütün pullar doğrudan müdafiəyə gedir. Biz nələri bilirik? Biz bax, bu saat bu hökumətin özünün nəzarətində keçən bir məhkəmə prosesi var. Müdafiə Nazirliyindəki korrupsiya ilə bağlı. Həmin o, demək, cinayət işində, məhkəmə işində açıq-aşkar görünür ki, Müdafiə Nazirliyində cinayətkar şəbəkə faizə, hamısı deməli faizlə işləyirlərmiş. Dövlət büdcəsindən hər idarənin faizi var imiş. İndi biz belə bir idarəyə 7 milyard bir ildə pulun ayrılmasını necə biz şəffaflıq olmadan deyək ki, yaxşı bu müdafiəyə ayrılır deyə hər şey olar. Uşaq pulu da verməyin, maaşları da kəsin, pensiyaları da kəsin, əlillərin müavinətini də kəsin, amma ayrım müdafiəyə. Sonra da sizin öz məhkəməniz çıxartsın ortalığa ki, oradan büdcədən ayrılan pulun neçə faizi baş qərargaha gedirmiş, neçə faizi hansı idarə rəisinə gedirmiş və hamının artıq işlənmiş hazır atqat mexanizmi var imiş, hamının faizi bəlli imiş. Ona görə bunu da mən yanlış hesab edirəm. Amma təkcə bu müdafiə xərcləri və deyək ki, Qarabağın bərpası xərcləri deyil. Ümumiyyətlə, baxırsan bu 3 milyardın bölüşdürülməsinə, büdcənin yenidən bölüşdürülməsinə, hökumətin prioritetləri çıxır ortalığa. Bu prioritetlər hökumətin nə qədər xalqdan uzaq olduğunu qoyur ortalığa. Baxın, deməli, qalan pullardan təhsilə bir maddə ayrılmayıb. Təhsilin nə vəsait vardırsa, o da qalacaq. Səhiyyəyə ayrılan vəsait azaldılıb. Sosial təminata ayrılan vəsait əhəmiyyətli şəkildə azaldılıb. 150 milyon manat sosial təminata ayrılan vəsait azaldılıb. Bəs hara ayrılan vəsait qalxıb? Məhkəmə, hüquq mühafizə orqanları və prokurorluğa ayrılan vəsait qalxıb.
artırılıb ora vəsaiti. Başqa hara əlavə vəsait yönəldilib? Bu 3 milyarddan başqa kim pay qazanıb? 359 milyon manat əsas büdcədə göstərilməyən sair xərclərə yönəlib. Neymiş o sair xərclər? Nə qədər olaraq bu? Niyə görə bu anonim bir büdcə maddəsinə 359 milyon manat əlavə pul getməlidir? Amma səhiyyədən pul kəsilməlidir, sosial təminatdan pul kəsilməlidir, təhsilə əlavə heç bir manatda pul ayrılmamalıdır. Görürsünüzmü, əziz həmvətənlər, Azərbaycan xalqına bu hökumətin münasibəti nədən ibarətdir? Bəli, mən razıyam ki, həqiqət acı olar. Sizin fikrinizdəki o məqamı mən də paylaşıram. Azərbaycan hakimiyyətinin bu qədər xalqa qarşı saymamazlıq eləməsinin bir səbəbi də bizim heç kimi ayırmıram. Özümüz də onun içində olmaqla xalq olaraq yetərincə tələbkar olmamağımızdır. Nə Qarabağ qazisi öz haqqını düzəməlli tələb edir, nə veteran öz haqqını tələb edir, nə müavinəti əlindən alınan əlil öz haqqını tələb edir, nə pensiyadan məhrum edilən yaşlı insan öz haqqını tələb edir, nə dərmanı ona 5-7 dəfə artıq bahasına satılan xəstə öz haqqını tələb edir, nə xərçəng xəstələrinin ailələri, o kasıb Gürcüstanda belə dövlət hesabına müalicə olunurlar, Azərbaycanda bu hələ də qəbul edilməyib, onların ailələri və yaxınları haqqını tələb eləmir. Uşaqların valideynləri haqqını tələb eləmir, işsizlər öz haqqını tələb eləmir, gənclər öz haqqını tələb eləmir və sanki hamı barışıb vəziyyətlə. Hamı vəziyyətlə barışıbsa, Azərbaycan hakimiyyətində onsuz da insaf yoxdur ki, insaf olsaydı əgər, Azərbaycan hakimiyyəti, o birinci qrup əlil var, Hamil Xəlilov, birinci qrup əlil bilirsiniz nə deməkdir? Bu adam heç bir təbii ehtiyacını özü ödəyə bilmir. Yemək də yiyə bilmir, su da içə bilmir, özü tək başına. Hər iki qolu iflisdir. Bu adamı həbs eləyiblər. Nə var, nə var? Facebookda nə bilim, proqram açıb danışırmış. Acıqlı adamdır, dolana bilmir, nələrsə deyirmiş orada. Bəlkə də mən heç vaxt dinləməmişəm, etiraf edirəm. Bəlkə də doğrudan da sərt şeylər deyirmiş. Amma söz deyirmiş də. Amma bu adamı üç körpə uşaqla məhv eləyirsən axı. Yəni bu adamların insafının olmadığı oradan görünür. Üstəlik də xalqımız öz haqqını tələb eləmədikcə, xalqımızı kimlərsə aldadıb ki, onlar indiki kimi hamı başını salıb aşağı günlərini saymalıdır. Kimlərsə ya xaricdən, ya daxildən hansısa bir möcüzə baş verəcək onların xilası üçün və xeyr adam doğrudan da buna inanıb oturub möcüzə gözləyirlər. Hansı ki, normal yol nədir? Normal yol odur ki, açıq şəkildə deyəcəksən ki, mənə qarşı haqsızlıq edilir. Mən səni hansısa bir qeyri-qanunlu hərəkətə səsləmirəm ki, sənə deyirəm ki, ay 100 min nəfər müharibə veteranı, ay igid övladlarım, bax, ölümün üstünə göz açıq getmirsən. Sənin haqqın deyil normal müavinət alasan. 80 manatla niyə barışırsan? Heç olmasa yaz, ged bir qanuni dinç bir fikir keçir. Deyinən ki, mən də bu ölkənin sərvətindən pay almaq istəyirəm. Həmin o 70, 80 sayı artıq bilinmir. Nə qədər intihar eləyən qazilər. Yaxşı, sənin haqqındır bu. Sənin haqqındır bu. Sən haqqını tələb elə. Və eləcə də bütün başqa təbəqələr. Ona görə də bəli, bizim də böyük məsuliyyətimiz var ki, biz xalq olaraq haqqımızı hamılıqla və yaxşı, effektiv şəkildə tələb eləyə bilmirik. Görünür, onu öyrənənə qədər hələ başımız çox daşdan daşa dəyəcək, hələ çox əziyyətlər çəkəcəyik. Azərbaycan hakimiyyətində heç bir insaf yoxdur ki, yaxşı, bu xalq öz haqqını tələb eləyə bilmir, tutaq ki. Əzmişəm, qorxudmuşam, sındırmışam, ram eləmişəm, tutaq ki, haqqını tələb eləyə bilmir də. Bəs insaf, o da yoxdur da bunlarda.